Sumqayıt şəhər ictimai nəqliyyatında da reyd keçirilib. Reydlərdə ictimai nəqliyyatda tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə etməyən şəxslər, eləcə də karantin rejimi zamanı müəyyən edilmiş normadan artıq sərnişin götürən sürücülərlə maarifləndirici söhbətlər aparılıb. Sumqayıt şəhəri daxilində sərnişin daşıma ilə məşğul olan nəqliyyat vasitələrində keçirilən reyd zamanı bəzi sürücü və sərnişinlərin tibbi maskadan istifadə etmədiyi aşkarlanıb. Onlarla profilaktiki söhbətlər aparılıb və tibbi maskalardan istifadənin zəruriliyi diqqətə çatdırılıb. Reyd zamanı həmçinin avtobuslarda normadan artıq sərnişin götürən sürücülərə ciddi xəbərdarlıq edilib. Edilən xəbərdarlıqlara rəğmən, qaydaları pozan sürücülər barəsində müvafiq qaydada protokollar tərtib edilib. Sumqayıt şəhərində nəqliyyat MMC işçiləri ilə bərabər biz asanxidmət könüllüsü olaraq ictimai nəqliyyatda reydlərə qoşuluruq. Reydlər onun əsasında aparılır ki, vətəndaşlara tibbi maskalardan düzgün istifadə edilsin və həmçinin də ara məsafələrin düzgün qorulsun deyə təlimatlandırırıq. Və hər bir vətəndaşdan xahiş edirik ki, maskadan düzgün istifadə edilsin. Qeyd edək ki, reyd Sumqayıt Nəqliyyat MMC, Dövlət Yol Polis Şöbəsi və Asan Könüllülər tərəfindən təşkil olunub.